Dünya şöhretli break dansçı Lilo Azərbaycanlı gənclərə master klas keçmək üçün Bakıya gəlib. Dağüstü parkda yığılan 100-dən artıq break dansçı öz məharətlərini göstəriblər. Nəticədə kameraların obyektivlərinə maraqlı görüntülər düşüb. Biri yerlə sürünür, o biri göydə uçur. Bura nə Amerika, nə də Fransadır. Bura Bakının ən hündür nöqtəsi olan Dağüstü Parkdır. 100-ə yaxın gənc breakdans oynamaq üçün bir araya yığıldı. Əvvəlcə hər tərəfi boyadılar, sonra məşqlərə başladılar. Leninin tək gözlü baxışları altında Azərbaycanlı breakdansçılar öz məharətini göstərdilər. Breakdansın Azərbaycanda o qədər də məşhur deyil. Biz də gəlmişik ki, bura nəyəsə göstərək ki, Azərbaycanda doğrudan da breakdans var. Breakdansçılar arasında qızlar da var idi. Əsasodur ki, gənclər üçün breakdans sağlamlıq dansısa, çaycıda oturmağa, saparkda gedib qıza söz atmaqdan və ya gedib hansısa maraqsız işlərlə məşğul olmaqdansa gəlin zalda boş vaxtımızı keçirdirik. Gəncləri bir araya yığan isə dünya şöhrətli breakdansçı Lilo'nun Bakıya gəlməsidir. Bu Bakıya birinci səfərimdir. Bakıdakı gənc breakdansçılarla görüşməyə gəlmişəm. Onlarla master klaslarımız olacaq. Dünyaca məşhur breakdansçı Lilo Azərbaycanlı gənclərə master klas keçmək üçün Bakıya gəlib və əvvəlcə gənclərin ifasını izlədikdən sonra indi o özü meydanda məharətini göstərir. O da bizdən yaxşıları seçəcək. Axşam da master klas olacaq. Çıxış. Sonra kimi seçəcək, onlar da çıxışda iştirak edəcək.